Salam, hər vaxtınız xeyir olsun. Bu videoda güvənin məşğul olan 9-cu buraxılış imtahanı hazırlıq test kitabçasından səhifə 215-də olan məsələlərin izahını verəcəm. Mövzumuz 4 bucaqlılardır. 115-ci məsələdə deyir ki, ABCD paralelogramında YF BC-yə paraleldir. Aha, AY YB-yə bərabərdir. AY YB-yə bərabərdir. FC və FD tənbələnlərdir. FC kök 26'dır, FD kök 23'dürsə, YF 9'dursa perimetri, paralelogram perimetrini soruşur. Deməli, bax burada FC ilə FD tənbələnlər olduğuna görə tənbələnlərin əmələ gətirdiyi bucaq həmişə düz bucaq olur. Bunu bundan qabaqki səhifələrdə də məsələn izah edəndə demişdim hansındasa. Nəyə görə? Bax bu alfadır, təsəvvür edin. Bu da alfadır, tənbələndə. Bu betadır, bu betadır. Yəni bunu izah edeyim, sonra da məsələnin həllinə keçək. Nəyə görə bu düz bucaqdır? Yenə də izah edirəm. Bax bu da paralel düz xəttlər. FC-nin uzantısını çəkirəm. Paralel düz xəttlər. Bax bunlar paralel düz xəttlər. Bu da kəsəndir. Elə çarxbaz bucaqlar bərabər olur. Bura alfadırsa, burada alfa olur. İndi fikir verin, burada bir üç bucaq yarandı. Bax, bu üç bucağa baxsaq, bu üç bucağa baxsaq bucaqlarına. Alfa üstə gəl, alfa üstə gəl, beta üstə gəl, beta. Üç bucağın daxil bucaqlarına cəmi 180 daxı. İki alfa üstə gəl, iki beta 180-dırsa, buradan alfa üstə gəl, beta necədir? 2-yə bölsək, 90 dərəcə. İndi bu üç bucağa baxın. Bu üç bucağın bucaqları nə idi? İki bucaqları. Biri betadır, biri alfa. Alfa ilə betanın cəmi 90-dırsa, deməli, mütləq üçüncü bucaq 90-dır. Bunu izah elədik. Bunu izah eləmək üçün yazmışdım. Yəni, bunu silək. Yəni, buna burada ehtiyac yoxdur daha izahına. Sadəcə, biləsiz deyə izah elədim ki, nəyə görə bu tənbələnlərin arasındakı bucaq həmişə 90 dərəcə olur. Bu 90 dərəcə. İndi burada bir düz bucaqlı 3 bucaq yarandı. Düz bucaqlı 3 bucağın biz CD hipoten uzunu tapa bilərik. CD hipoten uzunu kök atda. Kök hattı 26'nın kvadratı, üstə gəl kök hattı 23'ün kvadratı. Bu da 26 üstə gəl 23 eləyəcək 49. Kök çıxacaq 7. Tapdım ki, deməli, bu CD tərəfi 7'dir. İndi fikir verin, YF, BC və AD-yə paralel idi. Və bunun uzantısını çəksək, təbii ki, bu nə olacaq? Bu tərəfi yarı bölürsə, bu tərəfi də yarı böləcək. Digər tərəfdə axı AB ilə CD bir-birinə paraleldir, həm də paralelogramda da uzunluqları eynidir. Onda deməli, çəkdiyim bu FK CFD üç bucağının medianı olacaq, düz bucaqlı üç bucağının medianı olacaq. Düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilmiş median qarşı tərəfi yarı bölür. Və onun yarısının uzunluğuna bərabər olur. 7-nin yarısı 3,5, 3,5. Deməli, bu da 3,5-dir. Onda mən bu YK-nın ümumi uzunluğunu tapa bilərəm. 9 üstə gəl 3,5 olacaq 12,5. Və YK paraleldə axı bu böyük tərəflərə, BC-yə, AD-yə paraleldə axı uzunluqları da deməli eynidir. Bu da olacaq 12,5. Artıq mən paralelogramın tərəflərini bilirəm. Perimetri tapa bilərəm. Bir tərəf 12,5-dir, bir tərəf də 7-dir. Eləsəm 19,5-yə vururuq 2-yə, olur 11-yədə 39. Doğru cavab olur 39, Y variantı. 116-cı məsələdə deyir ki, ABCD paralelogramdır, DY FC-yə bərabərdir. DY FC-yə bərabərdir. ADY bucağı 40 dərəcədir. ADY bucağı. 40 dərəcə olarsa ABC-ni tap. ABC-ni. O bucağımızdan soruşur. Bax, paralel düz xəttlər. Paralel düz xəttlər. Bu da kəsən. Daxil çarxbaz bucaqla bərabər olacaq. Bu 40-dırsa, bu da 40-dır. Onda burada yaranan bərabər yanlı üç bucağın təpə bucağı 40 dərəcə çıxacağı üçü bucaqlarını gəlin tapaq. 180-dan çıxıram. 40 dərəcəni bölürəm 2 yerə. Eləyir 70 dərəcə. Deməli, 70 budur. 70 budur. 70 də budur. Bizə nəyə soruşur? A, B, C-ni. Yəni, bu kör bucağı. Artıq mən bu kör bucağın dərəcə ölçüsünü bilirəmsə, 40-la 70-in cəmidir də 110-dur. Deməli,
Axı B bucağı D bucağına bərabərdir. Kök bucaqlar bir-birinə bərabərdir. Olur 110 dərəcə. Doğru cavab E variantı. Növbəti 117-də iti bucağı 75 dərəcə olan rombun hündürlüyü kör bucağının hansı nisbətdə bölür? Bax, bu romb. İti bucağı 75 dərəcədir. Rombun hündürlüyü kör bucağını hansı nisbətdə bölür? Hündürlüyünü də çeksək. 90 dərəcə. Mən bu bilirəm. Kör bucaq neçə dərəcədir? Çünki iti bucağını bilirəmsə, bilirəm ki, bir tərəfə bir şey bucaqların cəmi 180 olur axı. 180-dan çıxıram 75-i və tapıram ki, ümumiyyətlə kör bucağı, bu rombun kör bucağı 105 dərəcədir. İndi görək hansı nisbətdə bölübdür? Burada bir düz bucaqlı üç bucaq yaranıb. Bir bucağı 90 dərəcə, bir bucağı 75 dərəcə, bir bucağı da 90'dan 75 çıxanda 15 dərəcə. Elə? Onda bu 15'dirsə, bu ümumi 105'dirsə, bu neçədir? 90'dır deməli. Nisbəti soruşursa 15'in 90'a nisbəti. İxtisar aparsaq, 1 bölünsün 6, elə 15'i ixtisar edirəm də, 1 bölünsün 6, doğru cavab Y variantı. Baxıq növbəti 118-ə. Deyir ABCD bərabər yanlı trapeziyasında ABCD-yə bərabərdir. Aha, AC perpendikulyardır CD-yə. BC 10-dur. BC 10-dur. AD 26-dır. Trapeziyanın hündürlüyünü soruşur. Bərabər yanlıdır. Bərabər yanlıdır. Yəni oturacağı iki bucaqlar bərabərdir. Alfa, alfa. Həmçinin hündürlükləri salsaq, böyük oturacaqdan ayırdığı parçalar da bərabər olacaq. Bura kiçik oturacağa bərabərdir 10. Ümumi böyük oturacaq 26-dır. 26-dan 10 çıxanda 16 qalır. 16-nı 2 yerə bölsəm 8 bura qalır. 8 bura qalır. Başqa nə bilirəm? BC-nin 10 olduğunu bildim. Başqa da bu düz bucaqlı üç bucağa baxsaq, düz bucaqlı üç bucaqda da düz bucaq təpəsindən çəkilmiş hündürlüyün kvadratı daha doğrusu bərabər olur bu hipotenuzdan ayırdığı parçaların hasilinə. 18 buradır, 8 də buradır. Yəni 18 ilə 8-in hasilinə bərabər olur. 18-i 8-ə vuranda eləyəcək 18-i 144. H da buradan olur, 100 kök hətta 144. 144-dən də kök çıxır 12. Deməli, hündürlüyü, trapeziyanın hündürlüyü olacaq 12 C variantı. 119-da ABCD paralelogramında AD və A və D bucaqlarının tənbələnləri bunu çəkeyim paralelogramı. A, B, C, D. A'nın tən böləni, bir də D'nin tən böləni BC tərəf üzərində Y nöqtəsində kəsişirlər. Bax, bu Y nöqtəsində. Bu da tən böləndi, bu da tən böləndi. BY 12-dir. Perimetrini soruşur bizdən paralelogram. BY 12-dirsə, 115-ci məsələdə də qeyd elədiyimiz kimi 115-ci məsələdə də elə burada demişdik, harada dedik? Hə, 115-ci məsələdə də qeyd elədiyimiz kimi tənbələnlərin əmələ gətirdiyi bucaq 90 dərəcə olur. Düz bucaq olur. Aha, onda bu düz bucaqdır. Burada yaranan A7 üç bucağı düz bucaqdır. Düz bucaqdır. Başqa nə bilirik? Bu bir x desək. Bura 12 üstə gəl x. 12 üstə gəl x. Bu alfadırsa, bu paralel düz xət. Bax, bu paralel düz xət. Bu da onu kəsəm. Onda bu daxil çarpaz bucaqlardır. Bu da alfa. İndi baxın, bu alfa, bu alfa. Onda burada olacaq 12. Elə. Daha sonra digər tərəfə baxsaq, paralel düz xətt indi bu kəsəndir. Bax, bu paralel düz xətt 7-də kəsəndir.
Daxil çarpaz bucaqlar bu betdadır, bu da betdadır. Onda burada x'dir. Axı, bura 12 idi, paleqramdır. Paleqramın qarşı tərəfləri bərabər olur axı. Onda bu hissə 12-dirsə, deməli burada 12-dir. Belə çıxır ki, x-in qiyməti 12-dir. Yəni burada 12-dir. Biz bu düz bucağa ehtiyac yox idi. Yəni qeyd elədim ki, bəlkə ehtiyac olar, ehtiyac olmadı onun düz bucaq olmağına. İndi 12 12. Deməli tapdım ki, tərəflərin biri 12-dir. Biri də 24-dür. Perimetri hesablayaq. 2 vurulsun. 12 üstə gəl 24. 12 üstə 24 eləyir 36. 2-yə də vursaq 72. Olacaq doğru cavab C variantı. 120-ci məsələdə isə deyir ki, ABCD rombunda AF FD-yə bərabərdir. BY 6-dır. YF 5-dir. AC diaqonalının uzunluğunu soruşur. Deməli rombdur. Rombun diaqonalları düz bucaq altında kəsişir. Bu bir. Sonra rombun diaqonalları onun bucaqlarının tən bölənidir. Bucaqlarının tən bölənidir. Belə deyək də, buna da bax, bu burada bir düz bucaqlı üç bucaq yaranıbdır və düz bucaq təpəsindən median çəkilibdir. Biz bilirik ki, düz bucaq təpəsindən çəkilmiş median qarşı tərəfi yarı bölür və onun yarısının uzunluğuna bərabər olur. Onda buranı 5 veribsə, buranı 5 veribsə, deməli burada 5-dir. Burada 5-dir. Və tapdım ki, rombun tərəfi 10-dur. Rombun tərəfi 10-dur. Onda bax burada bu şəkildə bir düz bucaqlı üç bucaq yaranıbdır. Katetin biri 6-dır, hipotenuz 10-dur. Onda mən bu OC katetini tapa bilərəm. Kök altı 10-un kvadratı çıxı 6-un kvadratı. Eləcə kök altı 60-dır, onda da kök 4, 8. Rombun diaqonalları həmçinin kəsir və kəsmə nöqtəsində yarıya bölünür. OC 8-dirsə, AO da 8-dir. Onda AC diaqonalı AO ilə OC-in cəmi olacaq. Yəni 8 üstə gəl 8, 16-ya bərabər olacaq. Doğru cavab A variantı. Belə səhifə 215-də olan məsələlərin izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.